Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir ki, oğlan uşağına Sübhan adı qoymaq olar? Cavab odur ki, olmaz. Olmaz çünki Sübhan kəlməsi Allahu aləm ərəbcə olan Sübhan kəlməsindən götürülüb. O da bütün nöqsanlardan uzaq, bütün nöqsanlardan təmiz deməkdir. Bu da sadəcə Allah azze ve celle vəsf eləmək olar bu sifətlə. Ve ona göre çekinmek lazımdır. Bu adı koymak doğru değil.